Neriman Vuray'ın Mayakovski bir ünvanında yerleşen Ündür Mertebara Binar Dikiller Error Construction şirketindendi. Biz Error Construction şirketinde neye göre şikayetçiyiz? Çünkü onlar bizim mənə məxsus olan yerimi mənimlə razılaşılmadan sökübler keçen ilin avqust ayında. Mənə nə xəbərdarlıq verilib, nə bir razılaşmam alınıb, nə bir müqabiləm var. Heç bir şey olmadan bizim yerimizi sökübler. Bizə oradan birinci mərtəbədən yer düşməlidir. Qeyri-yaşayışdır bizim sənətimiz. Mənə məxsus olan sənət qeyri-yaşayışdır. Mənim şəxsi obyektim olub 59.3. Bunlar bunu sökübler. Onun da əvəzində heç nə vermirlər. Deyirlər ki, biz sizə ancaq avtodayanacaqdan yer verə bilərik. Və bunu da təsərrüfat şöbəsinin müdiri Hüseyn Cəhbərov da bunu təsdiq edir. Bəli, sizə deyir, ancaq padvaldan yer verə bilərik. Mənə bu heç bir aydın olmur ki, nəyə görə təsərrüfat şöbəsinin müdiri Hüseyn müəllim Nərvan Rayon İcra Hakimiyyətinin təsərrüfat şöbəsinin müdiri nəyə görə və hansı maraqlarla bunları dəstəkləyir bu MTK-nı və deyir ki, xeyr, elə sənə padvaldan da yer verəcəyik. Səbəb nədir? O səbəbi bilmirik. Nəyə görə? Hansı səbəblərdəndir bu? Niyə bunlar bir vətəndaşın razılığını almadılar? Niyə bir müqavilə bağlamadılar? Hətta bu məsələni birinci mavin Şahnar müəllim İbadov onun da qəbulunda olduğunu çox gözəl qarşıladı, çox səmimi söhbət elədi və tapşırıq verdi ki, birinci mavin kimi Abdin müəllim Fərzəliyev bu işdən xəbərdardır. Abdin müəllim də çox gözəl qarşıladı məni və çox gözəl tapşırıqlar verdi ki, bu məsələ həll yolunu tapsın. Ramil Nağıyevlə ya kompensasiyayla və yaxud da evlə əvəzləndirilsin. Ona baxmayaraq bu şirkət tərəfindən heç bir şey yoxdur. Bunlar mənim adımdan gedib deyiblər ki, mən oradan 3 dənə, 4 dənə ev istəyirəm. Bu heç də elə deyil. Nə 3 dənə, nə də 4 dənə ev istəmirik. Hamısı özlərinə qismət olsun. Burada Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizovun verdiyi sərəncamdır. Error Construction aid. 1 hektar 60 sotda, 1 hektar 60 sotda yer ayrılıb onlara. Və burada göstərir ki, ikinci bəndədə ərazidə yerləşən yaşayış və qeyri-yaşayış tikililərinin sökülməsi həmin tikinti mülkiyyətçiləri ilə mülki münasibətdə qarşılıqlı razılaşma müqavilələri uyğun olaraq razılaşmalıdır. Onun bazı şahit eləmədiyi yer qanununda onun məhkəməyə qədər işləri çıxıb, məhkəmədən də onu, nə bilim, prokuratura, polis idarələri, korrupsiya, hər tərəfə şikayət edib, hər tərəfdən də ona cavab verilib. Yəni, onun heç bir şeyi, yəni burada padvalda zirzəmdə qeyri yaşayışı var. Biz onu yenə əlavəsi ilə özünə təqdim edirik, veririk. Biz ona verməmək haqqında nəsə sanmalı bir söhbət deyilir. Özü də onları gözləyir. Yəni, necə bənətsiz bizə kanallarda gəlib, özü ilə də danışıb, bizi ilə də danışıb. Yəni, biz onun nəyi var, öz yerində də yenidən qeyri yaşayışın təmin edirik, təmir edirik, veririk onu. O, elə bir insandır bilmirəm də, hər yerə də şikayət edir, hər yerdən də cavabını alır. Yani bu belə bir şey. Biz ona nə qeyri yaşayışı var, nəsə kvadrat var, həmin kvadratlarına artılamaq üçün yerimiz.